Salam. Biz bugün sizlərlə informasiya ölçü vahidləri haqqında olan tərs-izahını izahını verəcəm. Deməli belə uşaqlar, informasiya ölçü vahidləri deyəndə nədən söhbət gedir? İnformasiya ölçü vahidləri bit, bayt, kilobayt, megabayt, gigabayt, terabayt. Bunlar informatika dərslərində bizə ən çox lazım olacaq informasiya ölçü vahidləridir. Təbii ki, terabayt, eksabayt, zetabayt, digər ölçü vahidləri də var, ancaq əsasən suallar bizə bu mövzu ətrafında düşür. İnformasiya ölçü vahidləri ilə bağlı belə bir şey istədiyim. Bit deyəndə ağlınıza bir sıfır və yaxud da ki, bir-birdən söhbət gedəcək. Yəni, bir, sıfır və ya bir deməkdir. Bit isə, bir də bit haqqında bunu deyə bilərik, bölünməz ölçü vahidi. Bayt haqqında isə bunu deyə bilərik. 1 bayt 8 bitə bərabərdir. 1 bayt 8 bitdir. Yəni, 2/3 kimi də deyə bilərik bunu. Digər ölçü vahidləri isə bu formada gedir. Deməli, 1 kilobayt 1024 bayta bərabərdir. 1 megabayt 1024 kilobayt deməkdir. Ondan sonra 1 gigabayt 1024 megabayt deməkdir. 1 terabayt isə 1024 gigabaytdır. Sonra bunlarla bağlı, keçidlərlə bağlı suallar düşür. Məsələn, informasiya ölçü vahidləri məsələlərdə, kodlaşdırma məsələlərində qarşımıza çıxacaq. Ölçü vahidlərini, məsələn üçün verib 1 megabaytdır, deyir bu neçə bitdir və yaxud da bu 2048 bayt neçə kilobaytdır. Bu formada suallar düşə bilər. İndi isə bunların izahına baxaq. 1024-də 210 kimi də ifadə edə bilərik. Təbii ki. Aha. Ondan sonra məsələn üçün belə bir qayda sizə keçim. Bu qayda hər zaman keçərlidir. Baxın, bit, bayt, kilobayt, megabayt, gigabayt və terabayt ölçü vahidlərini yazdım. Deməli, bu necə olur? Biz kiçik ölçü vahidlərindən böyük ölçü vahidlərinə keçmək istəyəndə, kiçiklərdən böyüklərə, kiçikdən böyüyə keçmək nə deməkdir? Yəni kilobaytdan terabayta, megabaytdan terabayta keçən zaman bölmə əməlindən istifadə edəcəyik. Bitlə bayt arasında olan, baxın bu arada biz deyəcəyik ki, 2/3-ə bölürük. Baytla kilobayt arasında 2/10-dur. Kilobaytla megabayt arasında olan 2/10-dur. Digərləri də eyni qaydadadır. İndi bizə sual düşsə ki, tutalım ki, biz baytdan terabayta keçirik. Dedik ki, bölmə əməlidir, düzdürmü? Baytdan terabayt arasında 2/10, 220, 230, 240-a böləcəyik. Deməli, baytdan biz terabayta keçmək üçün nə edəcəyik? Baytdan terabayta keçmək üçün böləcəyik 2/40-a. Məsələn, megabaytdan terabayta keçmək üçün isə megabaytdan terabayta keçmək üçün isə məsələn, mega ilə tera arasında 2 mərtəbə var. Baxın, 1, 2. Ona görə də böləcəyik nəyə? 2/20-yə. Baxın, bu üstü 10'lar toplanacaq. Məsələn, bitdən kilobayta keçmək üçün isə bitdən, baxın, qıraqda yazıram, bitdən kilobayta keçmək üçün isə gəlirik bit ilə kilobayt arasındakı məsafəyə. 2/3, 2 neçə? 13. Deməli, böləcəyik nəyə? 2/13-ə. Prosedur istiqamətdə getdikdə, yəni böyük ölçü vahidlərindən kiçik ölçü vahidlərinə keçmək istəyəndə isə bu zaman əməl olaraq vurmadan istifadə edirik. Məsələn, indi buna aid qaydalar yazın. Deyirəm ki, biz megabaytdan bitə keçid eləmək istəyirik və yaxud da kilobayta. Megabaytla kilobayt arasında bir mərtəbə var. Ona görə də biz verilmiş ölçü vahidini vuracağıq nəyə? 2/10-a. Və yaxud da ki, desək ki, megabaytdan bitə keçək. Bu zaman nə edəcəyik? Megabaytla bit arasında 2/10, 2/10, bu da 2/3. Nə qədər elədi? Vuracağıq bunu nəyə? 2/23-ə. Yox, əgər gigabaytdan deyir ki, bayta keçid edək. Gigabaytla bayt arasında 1, 2, 3 pillə var. Ona görə nə edəcəyik? Vuracağıq bunu nəyə? 2/30-a. Bura qədər məncə hər birinizə aydındır. İndi keçdik digər ölçü vahidlərinə. Məsələn üçün,
kilobit, megabit, terabit, yəni bunlarla bağlı qaydalara. Bunun üçün belə bir keçidlər yazım seçəcəm və bunları yadda saxlayım. Baxın, bitdən kilobayta keçmək üçün deməli neyləyəcəyik? Böləcəyik 2 üstü 10-a. Düz desəm, kilobitə. Bitdən kilobitə keçmək üçün 2 üstü 10-a bölürük. Bəs bitdən megabitə keçən zaman neyləyəcəyik? Megabitə keçən zaman. Bu zaman böləcəyik 2 üstü 20-yə. Bəs bitdən 1 megabit, burada gələcək gigabit. Gigabitə keçmək üçün neyləyəcəyik? Böləcəyik 2 üstü 30-a. Yəni, baxın, mərtəbələr artdıqca qiymətlər də artır. Ancaq belə bir qayda var. Məsələn, biz baytdan fərq eləmir, kilobit olsun, megabayt olsun, fərq eləmir. Baytdan kilobitə keçmək üçünsə, biz mütləq baytdan birinci bitə gəlməliyik. Baytdan bitə gəlmək üçün verilmiş ədədi vuracağıq birinci 2 üstü 3-ə, gələcək bitə. Bitdən də kilobitə keçmək üçünsə böləcəyik nəyə? 2 üstü 10-a. Yəni, baytdan birbaşa həmişə baytdan kilobit, megabit, gigabitə keçmək istəyirsinizsə, mütləq birinci nəyə gətirməliyik? Bitə, sonra digər ölçü variantlarını gətirəcəyik. Sonra belə suallar düşə bilər. Məsələn, megabitdən kilobayta keçmək üçün neyləyəcəyik? Megadan kiloya gələndə vuracaqsınız 2 üstü 10-a. Bitdən bayta keçmək üçün verilmiş ədədi böləcəksiniz 2 üstü 3-ə. Və yaxud da ki, terabaytdan megabitə keçmək üçün teradan megaya gələndə, teradan gigaya, gigadan megaya gəldik. Ona görə verilmiş ədədi vuracaqsınız 220-yə. Baytdan bitə gəlmək üçün də bir də vuracaqsınız bunu 2 üstü 3-ə. Ümumilikdə deməli nə edəcəksiniz? 2 üstü 23-ə vuracağıq. Bu da bizim ölçü variantlarıyla bağlı olan izahımız.